Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində Av Parka, Uğur Marketin tam yaxınlığında. Bir otaqdan iki otağa düzəlmə bina evidir. Mənzilimizin qonaq otağıdır. Gördüyünüz şkaf, kondisioner qiymətə daxildir. Burada mənzilimizin belə bir mətbəxi var. Alıb bu mənzili rahatlıqla 350 manat icarəyə də verə bilərsiniz. Mənzil yerləşir 4 mərtəbəli yeni tikili binanın üçüncü mərtəbəsində, tam yaşayışlı, qazlı, kupçalı binadır. Ümumi sahəsi mənzilimizin 43 kvadratdır. Burada mənzilin əsas giriş qapısıdır. Burada sanitar qovşaq. Şəxsi istifadə üçün təmir olunmuş bir mənzildir. Çox münasib qiymətdə satışa çıxıb. Burada isə mənzilimizin yataq otağıdır. Belə bir yataq otağı var. Kombi aparat, aksesuarlar quraşdırılıb hazır vəziyyətdə və qiymətə daxildir. Mənzilimizin qiyməti start olaraq 65 min manatdır. Daha ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub. Buyurub zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Çox sağ olun.